Фильм «Медалькин» на фильме «Там еще раз». Дай, пожалуйста, отбой. И вот этот разговор к врачу... Я хочу посмотреть деньги. Дай мне, пожалуйста, этот разговор. Где? Они пусть спустятся туда вниз. Они улыбнутся до шага. Все, все, все. Siz düşünün aşağı, мы здесь останемся. Biz ikimiz kalırız. Atasıyla ben buradayım. Siz düşünün. Спуститесь до вниз, пожалуйста. Включи эту запись. Включи эту запись на полный ход. Включи. Жарко здесь. Она будет сейчас. Да, и верить. Это уже саралып гюарим. Так, это полный ход у тебя. Слышно? Потом отправь ты мне на мой номер, хорошо? Доктор, сидим. Haçan vaxtınız olsa xahiş edirəm sizdən. Evet, bir sonu səhərləqə saxlayıqda. Hə, narahatlıq yoxdur. Narahat edirəm, mən narahat olmaz sizi. Yaxşı. Hər şey qaydasında. Sağ altını onu təzən uzaya saldırmışam. Onun üzrə CD-zə hamısı qaydasında verir, özə təhsən, hər şey yaxşı. Çox sağ ol, çox sağ ol, çox sağ ol. Тот, который говорил, что беден аяғы қырыпты, бәлі бұйрыпты. Сыны қасса düşмәнсінен гәлмейіп ке, сізді белі бір фікір ялансын ке, комит қаршы тәріптен гәліп бізі қастамызды қалашы. Яғни, қисметті, да, ама? Қаташ, бірегі құлақ асын, адығыз нәді сізді? Элнур бәк. Бұ қастаның янына директор, мәктәбін директоры кіріп, мәлімесі кіріп. Бұ қастаның янына анасыны icazə vermiblər girməyə, qoymayıblar. O, bu məktəbdə 162 nömrəli məktəbdə, bu уже üçüncü suiqəsdir. İki dənə oğlan özünü atıb, выйдите да отсюда, пожалуйста, выйдите, пожалуйста, мы должны разобраться. Я вас очень прошу. Həkim gəlməyəcək, həkim qaçdı, həkim gəlməyəcək. Ekspertizaya verəcək, həkim yoxdur. Siz bir tərəf gözləyir ki, polisə gəlsin, aparatlar ayrılsınlar, verək morqa, onun sonra özünüzü olacaq. Bir də bizə sənəd lazımdır. Bütün formulyat olunmalıdır ki, bu uşaq üç gün içində. Yox, bir gün bizə verilməlidir o. Story yəni sizə təyinatda yazılıb qalmışsın. Sənəd sizə hazırlanacaq, veriləcək müstəndiqə. O müstəndiqlə də gedəcək ekspertizə, genetik mühəndisə. Beyin olmalıdır bu, bəli, bəli, bəli. Serikopi olunacaq, veriləcək müstəndiqə, müstəndiq orada veriləcək. Bugün 6-cı günü, yarım iş günü. Siz cazə verin, biz bunu rahatlayaq, tezə aparaq ki. Yox, siz bunu indi aparatdan söndürə bilməz. Qoyun, həkim gəlsin, özü söndürsün. Həkim... Həmin Vaqif doktor gəlsin, aparatdan onu ayırsın. Niyə gəlmir? Bəyək mənim yanımda danışırdı. Gəlsin, ayırsın. Uşaq ilənir el ucəyə. Rəngi də ucə bu şey olur. Ayağı zədə. Çəkəcəm, eminə video çəkiləcəm sən. Yox, yox, bu mənim qrupumdur. Bu, Kəmalə Ağazadənin məlumatıdır. Mən bunu eləməliyəm. Mən bunu eləməsəm, mən bunu eləməsəm, bura biz başqa adamlara göndərəcəyik. Çox xahiş edirəm, artıq dərəcə, mana olmayın. Bu xəstəxananın böyüyü var, Aqsaqqalı. Aqsaqqalı gəlsin, niyə gəlmir? Niyə gəlmir, qardaş, niyə gəlmir? Aqsaqqalı yoxdur, Vaqif doktor yoxdur, İlqar doktor qaçdı. İlqar doktor dedi ki, mən ni deyil, Vaqif doktorluqdur. İlqar doktor dedi, bəli, yoxdur, Vaqif doktor anı. Doktorun burada böyle təyinatı olabilir. Vaqif doktor gəlsin də, niyə gəlmir? Vaqif doktor indi gələr. Bəli də, indi gələr. Yarım saatdir qardaş, yarım saati gözlü, gəlsin ayırsın. O xəstə diridir də, palatadadır. Bu xəstə ucu ölüb, rəhmətə gedib. Gəlsin ayırsın onu aparatdan, əziyyət verməsin. Siz ayırmayacaqsınız, həkim gələcək, özü ayıracaq onu. Bəli, bəli. Gəlsin, bəli, ayırsın, çünki biz onu ekspertizə göndərməliyik. Bilirəm, bu deyilə sözüm. Siz çöldə gözün, biz azərbaycan işimiz bu. Mənim balamdır. Bilirəm, gözəl, mənə balamdır. Yox, atasıdır, o burada qalacaq. Yox, yox, atasıdır, mənim yanımda qalacaq o. Mən bilsəm ki. Yox, yox. Mən bilsəm ki. Bilirsən, indi. Vaqif, İlqar, nə idi? Bir dəqiqə. Сюда иди, как назвали врача? Ильгар, фамилия как была его? Рахимов. Ильгар Рахимов и Вагиф кто? Хакверди, да? Как его фамилия?
Bir dəqiqə. Vaqif doktorun familiyası nədir? Rəhimov. Vaqif Rəhimov və İlqar İlqar Haqverdiyev. Oğlum, siz dediyiniz adlar var ha. Adlar var. Səhlənkarlıq etsə nədir? Alın yaxşı, qismət budur. Bildim başa düşürəm, mən çıxmayacağam burdan. Bildim. Həkim gəlsin. Həkim gəlməmiş mən icazə verməyəcəm uşaq aparatdan çıxsın. Bizləmir. Yox, mən ləngitmirəm. Həkim gəlsin, onu aparatdan ayırsın. Qardaş, qurban olum. Məni düzgün başa düşün. Həmin həkim yazıb ki, oxu azda. Yazıb ki, bu uşağın bir dənə ayağı qırılıb. Və indi bugünkü gündə həkim deyir ki, o uşaq rəhmətə gedib. Ayaq qırığı ilə uşaq rəhmətə gedə bilərmi? Bilirsiniz necədir bu? Deyirəm ki, günlərlə bura xəstələr gəlir, vəziyyətdən çıxardırıq, gedir, bir ildən sonra gəlir, bir dənə mili çıxardırıq, mil çıxartmağa. Tropdan dünyasını dəyişir, bir il bu əziyyət çəkir, heç nə olmur. Yəni, bu alın yası, bu dünyasını dəyişməyir. Vaqif doktor niyə gəlmir? Vaqif doktorun gəlməyini biz neyinirik? Mən alın, necə yəni? Yo, Vaqif doktor... O ki, siz deyirsiniz o saytlardır, o sonradan sonra araşdırma olur, onunla da alır. İlqar Haqverdiyev dedi ki, bu Vaqif dedi ki, İlqar Haqverdiyev bunu geçişi bırakırdı. Getdi ona deyir, mən seni uzaq. Kriminal bir şey yoktur. Gel Vaqif doktoru ya. Vaqif doktoru çağır bura. Rızı Şahit, Papuqaq zavud. Ədalət. Rızı Şahit, çək müçət aparatı. Cavabdə adamdır. Əziyyət çəkir. Artıq dərəcədə xahiş edirəm, onu aparatdan söndürməyin. Yox, prokuratura, ayıb, absüləyət. Müayənə olanda cadı yox. Ты понял, да? Два дня у него нога сломана, и сегодня она скончалась. Həkim yoxdur. Salam. Dəqiq mənə diaqnoz deyir. Qardaş, diaqnozu aparsın, eksperti o sənə.